Amerikanın hava ştatını nümayəndələr palatası Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyən və Dağlıq Qarabağın beynəlxalq birlik tərəfindən Azərbaycan ərazisi kimi tanındığını bildirən qətnamə qəbul edib. Qətnamə nümayəndələr palatasının plenar iclasında iştirak edən Azərbaycanın Los Angeles'daki baş konsulu Nəsim Ağayevə təqdim edilib. Nümayəndələr palatasının həm demokratlar, həm də respublikaçılar fraksiyaları tərəfindən dəstəklənən qətnamənin təqdimatı zamanı demokratik şoxluğun rəhbəri Rida Kabanilla, respublikaçı azlığın rəhbəri Jean Ward, turizm komitəsinin sədri Tom Brower və təhsil komitəsinin üzvü Richard Fall çıxış edərək Azərbaycan Amerika Birləşmiş Ştatları tərəfdaşlığının yüksək strateji önəm daşıdığını bildirərək Azərbaycanın beynəlxalq terrorluğa qarşı mübarizədə böyük səylər göstərdiyini qeyd ediblər. Qətnamədə Azərbaycanın son 23 il ərzində öz suverenliyini və müstəqilliyini daha da möhkəmləndirdiyi və sürətlə inkişaf edən dövlətlərdən birinə çevrildiyi vurğulanır. Bildirilir ki, Azərbaycan Xəzər hövzəsi kimi çox önəmli bir bölgədə Amerika Birləşmiş Ştatlarının güclü müttəfiqidir. Amerika Birləşmiş Ştatları və Birləşmiş Millətlər Təşkilatı Dağlıq Qarabağ bölgəsi də daxil olmaqla Azərbaycanın beynəlxalq birlik tərəfindən tanınmış sərhədləri çərçivəsində Azərbaycanın suverenliyi və ərazi bütövlüyünü tanıyır və dəstəkləyir. Qətnamədə Azərbaycanda müxtəlif dini və etnik icmaların əsrlərdən bəri dinc şəraitdə yaşadığı vurğulanıb. Birləşmiş Ştatlarının Azərbaycan kimi müttəfiq dövlətlərlə münasibətləri daha da inkişaf etdirməli olduğu diqqətə çatdırılır. Hava ştatının nümayəndələr palatasından Azərbaycan Amerika Birləşmiş Ştatları strateji tərəfdaşlığı və dostluğunu tam dəstəklədiyi bəyan edilir və bu münasibətlərin növbəti illərdə daha da gücləneceğine ümid ifadə olunur. Aygün Budaqova, Səlahiyyət qızı, xəbərlər.